Həkim, vətəndaşlarımızdan, tamaşaçılarımızdan bir sual da var. Soruşurlar ki, vaksin tətbiq olunduqdan sonra biz 3 gün ərzində duş qəbul edə bilərikmi? Bəli. Çünki söylənilir ki, bu qadağandır. Nə vaksinin, nə istehsalçının belə bir əks göstərişi yoxdur, nə də həkimlərin belə bir tövsiyəsi yoxdur. Ümumiyyətlə, bu sadəcə köhnədən qalan bir fikirdir, belə deyək. Əvvəllər vərəm xəstəliyinin müəyyənləşdirilməsi üçün hani, biz mantu sınağı dediyimiz, tüberkün sınağı dediyimiz və allergik sınaqlardır bunlar immun sisteminin cavabını. Qolda xüsusi bölgəyə yer edilirdi və o zaman su dəyməməsi məsləhət görülürdü. Çünki cavabı dəyişdirə bilər. Biz o cavaba görə qərar verirdik ki, bu xəstədə vərəm xəstəliyi olma ehtimalı nə qədərdir. Amma bu elə bir şey deyil. Biz burada heç bir cavabı ölçmürük. Sadəcə vaksin vurulan yeri təmiz saxlamaq lazımdır. Oraya spirt və ya başqa bir şeylər yabancı maddələr verib qıcıqlandırmamaq lazımdır. Yerli lokal qızarıqlıq və istilik artışı ola bilər. Bu normal halda ora kompres uygulamaq, çeşitli dərman vasitələri uygulamaq qətiyyən əks göstərişdir. Bu yerli bir iltihabın artırılmasına səbəb ola bilər.